Onlar həyatı başqa cür duyurlar. Onların dünyası səssizlikdir. Öz səssiz dünyalarında onlara kömək olan yeganə qüvvə duyğularıdır. Bizim duyğularımızdan daha güclü inkişaf eləyən duyğuları. Bugün eşitmə və nitq məhdudiyyətli insanlara çox rast gəlmək olur. Təəssüflər olsun ki, onları özlərindən biri kimi qəbul etməyən insanlar da az deyil. Halbuki, onların cəmiyyətə daha yaxşı inteqrasiyası üçün əsas məsuliyyət elə cəmiyyətin öz üzərinə düşür. Cəmiyyət bu tip narahatçılığı olan uşaqları başa düşmək yerinə, onların nitq dilini öyrənmək yerinə, fikirlərini izah etməkdə çətinlik çəkdikləri anda onlara kömək etmək əvəzinə, onların fikirlərini əcaib qarşıladıqlarına görə onlar uzun müddət əslində sırf yaxınları ilə ünsiyyət balansı qura bilirlər. Təbii ki, cəmiyyətin qayğısı ilə yanaşı bu insanlar üçün dövlətin də diqqəti şərtdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirirlər ki, 2016-cı ilin noyabrından etibarən dövlət səhiyyə müəssisələri tərəfindən nazirliyə göndərilən bütün şəxslərin sosial müavinət və əlillik qiymətləndirilməsi aparılır. Bu qiymətləndirmədə təbii ki, həmin şəxslər özləri iştirak etmir. Eşitmə və nitq məhdudiyyəti olan şəxslərin qeydiyyat qaydaları da eynidir. 18 yaşına qədər olduqları müddətdə onlara sağlamlıq imkanları, məhdudluğu müəyyən edilməsində lalkar, anadan gəlmə lalkarlığı olan uşaqlara birbaşa 18 yaşına qədər təhnət aparılır. İkinci halda da, üçüncü, dördüncü dərəcəli ağır eşitmə hallarında da birbaşa 18 yaşına qədər təhnət aparılır. 19 yaşından sonra isə anadan gəlmə, eşitmə və nitq məhdudiyyətli şəxslər müddətsiz əlillik dərəcəsi ilə qeydiyyata götürülür. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin gördüyü təqdirə layiq işlərdən biri də eşitmə məhdudiyyətli insanların xüsusi eşitmə aparatı ilə təmin edilməsidir. Şərtlər isə belədir. Yaşadıkları ərazi üzrə həkim surdoloqlar tərəfindən ətraflı müayinə olunmalıdır. Verilmiş rəyin əsasında isə göndərişlə bizim protez ortopedik bərpa mərkəzinin mütəxəssisləri qəbul edir onları. Sonra o aparatın yerləşdirilməsi və işitmə qabiliyyətinin hansı dərəcədə ağırlığını nəzərə alaraq Danimarka istehsalı olan Atikon tipli işitmə aparatları ilə təmin edilirlər. Eşitmə və nitq məhdudiyyətli şəxslərə Sosial Yardım İctimai Birliyinin tədbirində iştirak etdik. Bu tədbirdə məhdudiyyəti olmayan şəxslər də iştirak eləyir. Bəziləri işarət dilini bilir və məhdudiyyəti olan şəxslərlə ünsiyyət qurur. Bəziləri isə elə işarət dilini öyrənmək üçün burada iştirak eləyir. Onları işarət dilini öyrənməyə vadar edən səbəb isə sadəcə ünsiyyətdir. Onlarla ünsiyyət qurmaq məndə bunu vadar etdi. Çünki atamlar bu cür insanlar və onlarla danışmaq istəyirdim mən. Və ünsiyyət qura bilmədiyimə görə də mən bu dili öyrənmək istədim. Onları elə bir daha yaxından başa düşmək istəyirəm. Onları anlamaq istəyirəm. Onların cəmiyyətdən daha içində olmasını istəyirəm. Yəni bir növ mən də onlara kömək eləmək istəyirəm. Məsələ, biz bugün bu dili onların özlərindən öyrənirik, onların özləri ilə birlikdə öyrənib onlara tətbiq edirik ki, sabah bir gün qarşımıza, yəni cəmiyyətdə hamımız eyni cəmiyyətdə yaşayırıq, qarşımıza çıxanda rahatlıqla biz heç olmasa bir salam sözünü onlara deyə bilək. Birliyin sədri bildirir ki, bugün onların ən böyük problemi məhdudiyyəti ilə yanaşı istedadı da olan şəxslərin işsiz qalmalarıdır. Rəsmlə məşğul olurlar, akademiyanı bitirirlər, gözəl dərzilərimiz var. Gözəl kulinarlarımız var, gözəl əl işləri olan uşaqlarımız var ki, onlar yaxşı olardı ki, işlə təmin olunsunlar. Bu məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən isə bildirirlər ki, onlara müraciət gəldikdə məhdudiyyətli şəxslərin işləmələrini təmin etmək üçün əllərindən gələni eləyirlər. Qeyd eləyək ki, normativə görə hər bir müəssisədə 25 işçidən biri məhdudiyyətli şəxs ola bilər. İxtisasları üzrə iş tapa bilirlərmi? Biraz çox çətindir bizə iş tapmaq üçün. Çox çətindir bunları iş tapmağa. Biz deyir, nit məhdudiyyətli olmağımıza görə, lalkar olmağımıza görə bizə iş tapmağa çox çətindir. Xanım gözəl rəssamdır. Mən deyir, gözəl rəsimlərimi satıram, sərgi yaradıram, rəsimlərimi satıram. Sən nə istəyərdin, arzun nədir? İstəyirsən, mən deyir, gözəl bir dərz olmaq istəyərdim, modelyer olmaq istəyərdim, yəni belə imkanlara yəni malikəm. Sonda nə demək olar, bu dünya hamımızındır. Xoşbəxtlik paylaşdıqca artdığı kimi, dərd də paylaşdıqca azalır. Çalışaq onların dərdinə şərik çıxaq, yalnız bu yolla onların cəmiyyətə lazımlı və faydalı olduqlarını göstərə bilərik. Çox sağ olun.